Tovuzda yol nəqliyyat hadisəsi baş verib. Hadisə rayonun Eldəniz Quliyev küçəsində qeydə alınıb. Hərəkətdə olan VAZ 2345 markalı minik maşınının sürücüsü idarə etməni itirib. Nəticədə VAZ markalı minik maşını yolun kənarında dayanan Mercedes markalı avtomobilə çırpılıb. Qəza zamanı VAZ-ın sürücüsü rayonun Düz Cırdaxan kənd sakini 47 yaşlı Abbasov Vüqar xəsarət alaraq Tovuz rayon mərkəzi xəstəxanasına yerləşdirilib. Hazırda onun vəziyyəti kafidir. Bu Mercedes maşını qıraqda dayanmışdı. Çörək maşını da geldi, onu arkadan vurdu elə bil ki. Yani o dayanıqlı vəziyyətdə idi. Bu da geldi, arkadan vurdu işte. Sonra skoru geldi, yaralanmışdı. Hadisə belə oldu. Faktla bağlı araşdırmalar aparılır. Qurban Vidadoğlu, Xanım Mircəfərli, Kamran Əskiparalı, Dünya TV.